Xəbər verdiyimiz kimi, bir neçə gün bundan əvvəl Sevda Mahmudova adlı sosial şəbəkə istifadəçisinin polis əməkdaşı tərəfindən şəxsi məlumatlarının əldə edilməsi ilə bağlı Daxili İşlər Nazirliyi tərəfindən araşdırma başlanılmışdı. Araşdırma nəticəsində sözü gedən polis əməkdaşı Zahir Abbasov Daxili İşlər orqanlarından xaric edilib. Qeyd edək ki, Sevda Mahmudova şikayətində bildirmişdi ki, Köroğlu metrosundakı keçiddən çıxarkən Zahir Abbasov adlı polis əməkdaşı onun şəxsiyyət vəsiqəsinə baxdıqdan sonra məlumatlarını yaddaşda saxlayıb və daha sonra həmin şəxs ona messenger vasitəsilə şəxsi xarakter daşıyan mesaj yazır.